Real intervüya baxırsınız və bugün 18 dekabr tarixində az öncə də son dəqiqədə bugünkü yoluxmayla bağlı rəqəmləri eşitdiniz. Bir daha mən də təkrarlayım. Yeni yoluxanların sayı 3962, yeni sağalanların sayı 4188 və bugünkü test sayı 15305 və bugünkü ölüm sayı 45 nəfərdir. Və qeyd etmək istəyirəm ki, COVID-19 pandemiyasından bağlı vəziyyət doğrudan da bütün dünyada pik həddədir və artıq Azərbaycanda da acınacaqlı bir vəziyyətdir. Və bununla bağlı infeksiyon xəstəlikləri və kliniki mikrobiologiya uzmanı Fərrux Sədirovla söhbətimizi davam etdirəcəyik. Fərrux doktor, xoş gəldiniz. İlk öncə belə bir sual vermək istəyirəm. 17 dekabr tarixində yeni yoluxanların sayı 4124 və ölüm sayı 38 idi. Bugün amma azalma var. 3962 yoluxmadır, amma ölüm sayında artıq 45 nəfər göstərilir. Doktor, nə ilə bağlıdır bu? Belə deyək, yoluxmaların sayının 1-2 həftə ərzində dinamikası aşağı-yuxarı dəyişməz. Çünki bilirik ki, virusun inkubasiya müddəti maksimum 14 günə qədərdir. Ona görə biz bugün əks epidemik hər hansı bir tədbiri həyata keçiririksə, bunun müsbət nəticələrini ancaq və ancaq 2 həftə sonrasında gözləməliyik. Ölüm sayısındakı dəyişikliklər də aşağı-yuxarı eyni intervalda davam edir. 35 ilə 45 arasında davam edir. Yəni belə deyək, bugün sərt karantinin, tətbiq olunan sərt karantinin rəqəmləri dəyişdirməsini gözləməmiz üçün hələ tezdir. 2 həftə sonrasında müsbət rəqəmləri gözləməliyik. Aydındır. Onda gələk günün COVID-lə bağlı digər əsas mövzusuna, vaksinlərə önümüzdəki ildən başlanılacaq, yəni 2021-ci ilin əvvəllərindən və vaksinlər dövlət hesabına olacaq, yəni ödənişsiz. Vaksinlər indi Çin vaksini üstünlük təşkil edir. Vaksinasiya pandemiyanı bitirmək üçün ən optimal yollardan biridir. Mən hər dəfəsində qeyd edirəm, tarixə nəzər salsaq, ümumiyyətlə gördüyümüz pandemiyalar 3 yoldan biri ilə sona çatmışdır. Birincisi, kollektiv immunitetin əmələ gəlməsi ilə, ikincisi, vaksinasiyanın kütləvi tətbiqi ilə və üçüncüsü, virusun otomutasiyonu, yəni özünü öldürəcək səviyyədə mutasiya uğraması ilə. Amma bir klinisyen olaraq düşünürsək, kollektiv immunitet məsələsi birazcık sual işarəsi altında qalır. Çünki virusə qarşı bugünə qədər olan təcrübələr göstərir ki, davamlı immunitet əmələ gəlmir. Bir neçə ayda qoruyuculuq itirilir. O yüzden kollektiv immunitet məsələsi çox da optimal yol olarak görülmür. Ki buna zaten devletin marağında da hamının keçirib yoluxması kimi bir durum söz konusu olamaz. İkinci məsələ virusun mutasiya uğrayaraq öz-özünü öldürməsi və pandemiyanın belə bitməsi. Buna da çox ehtimal vermirəm. Nəyə görə? Çünki xəstələrin 80%-i xəstəliyi çox yüngül formada keçirir. Yüngül formada keçirilən xəstəlikdə virusa mutasiya uğrama ehtimalı azalır. Aha. Ağır keçirilərsə xəstəlik, vücud tərəfindən daha şiddətli cavaba məruz qalarsa virus, o zaman mutasiya uğramaya ehtiyacı hiss eləyər. Beləliklə bizim tək çıxış yolumuz vaksinasiya qalır. Vaksinasiya da hər zaman effektiv yol olaraq bütün dünyada, daha öncəki pandemiyalarda da özünü doğrultmuş bir yöntəmdir. Bəli, bugün biz bir ölkə olaraq bütün vaksin istehsal edən şirkətlərlə sıx əməkdaşlıq edirik və ən optimal və ən effektiv vaksin əldə olunması üçün bütün danışıqlar aparılır. Cənab Prezidentin də dediyi kimi 2020-ci il, 2021-ci ilin başlanğıcından xüsusi risk qrupunda olan şəxslərin vaksinasiyası planlaşdırılır. Bunlar da risk faktorları olan 60 yaşın üstündəki xəstələr və özəlliklə ön planda tibb işçiləri nəzərdə tutulmuşdur və sonrasında təbii ki, əhalinin digər kontingenti də vaksinasiya üçün hazırlanacaqdır. Biz deməli, doktor, Azərbaycanda martdan bu tərəfə COVID-19 pandemiyası ilə bağlı müxtəlif yollara əl atılır, müxtəlif mübarizə növləri seçilir, bəziləri effektiv olur, bəziləri amma görürük ki, insanlardan asılıdır və effektsiz olur, məcbur oluruq, karantin qaydalarını sərtləşdiririk. Yəni, bugünkü durum, sizcə, bugünkü yoluxma sayının artmasında daha çox səhvlər hardadır? Bu çox önəmli bir məsələdir, istərdim bunu danışaq. Hər dəfəsində eyni fikri dəstəkləyirəm ki, pandemiyada rəqəmlərdə artış, belə deyək, yoluxma tendensiyasının artışının altında duran səbəb
əhalinin, vətəndaşın məsuliyyətinin bir balaca azalmasıdır. Bu, əslində psixolojik olaraq hər zaman insan həyatında attığı səhv addımlardan biridir. Beyinlərdəki yumşalma, mən bu terimi çox sevirəm deməyi, çünki bu gerçektir. Biz rəqəmlər azalınca, restoran kafeler açılınca virusun sanki bittiğini düşünmeye başladık ve beyinde yumuşalmaya getirdik aslında. Ehtiyatımızı elden verdik ve tek ve en büyük sebep budur. Beyinlerdeki yumuşalma. Biz o məsuliyyeti, ilk başlarda gösterdiğimiz məsuliyyeti ki, yüksek neticeler elde etmiştik pandemiyanın ilk vaxtlarında. Devam ettirseydik eğer ki, muhtemel ki, bugünlü sayılara çıkmayacaktık. Ve önemli meselelerden, daha doğrusu problemlerden biri odur ki, biz gün ərzində istər saytlarda, istər elə Real TV-nin efirində biz görürük ki, gün ərzində nə qədər aktiv koronavirus xəstəsi olan insan küçədə polislərimiz, Daxili İşlər Nazirinin əməkdaşları tərəfindən saxlanılır. Yəni adı və adı portalda olmayan nə qədər insan aramızda var? Bəli, bəli. Bunu nəzarət eləmək dünyanın heç bir yerində tam şəkildə nəzarət mümkün deyil. Dediğim kimi, burada vətəndaşın özünün düşüncə tərzi çox önəmlidir. Çünki şunu anlamaq lazımdır. Virus daşıyıcısı olmaq özünə verdiyi zərərin 10 qatını ətrafına verməkdir. Çölə çıxıb yoluxdurduğu insan yaxını da ola bilər, dostun yaxını da ola bilər, öz qohum əqrəbası da ola bilər. Yəni bu son dərəcə önəmlidir. Çünki müalicələr nə qədər inkişaf elətdirir eləsin, həkimlər nə qədər yeni dərmanlar çıxarmağa çalışırsa çalışsın, ən effektiv yol xəstəliyə yoluxmamaqdır. Yəni yoluxduqdan sonra hər kəsin həyatı artıq risk altında olur, bu və ya digər dərəcədə. Evdə kimlər müalicə almamalıdır? Bu mövzu yəni mənim, daha ciddi yanaşmalıdır. Mənim xüsusilə zaman ayırmaq istədiyim bir konudur. Buyurun. Bugün məni narahat edən məsələlərdən biri, keçən verilişimizdə də bu mövzuya toxunmuşduq ki, evdə müalicə ümumiyyətlə ciddi nəzarət altında olmalıdır. Əfsuslar olsun ki, son zamanlarda, son bir ayda xüsusilə pandemiya xəstəxanalarına müraciət edən xəstələrin əksəriyyəti xəstəliyin ilk günlərindən etibarən antibakterial, hormonal steroid kimi preparatların kütləvi istifadəsi nəticəsində ağırlaşıb gələn xəstələrdir. Və bu qətiyyən yol verilməzdir. Niyə? Xəstəliyin ilk bir həftəsi və 10 günü bizim tibbi terimlə dediyimiz virusun çoxaldığı replikativ mərhələsidir. Bu dönəmdə, bu mərhələdə heç bir şəkildə immun sisteminə müdaxilə etmək olmaz. Çünki bizim immun sistemi ilk bir həftədə maksimum dərəcədə virusu uzaqlaşdırmağa, onu neytrallaşdırmağa çalışır. Antibakterial preparatların istifadəsi, özellikle steroidlerin istifadəsi immun sisteminin cevabını susturur ve beləliklə biz virusun bədənimizdən atılmasını gecikdiririk, daha çox zərərə ve ölümə gətirib çıxarırıq. Ona göre mən buradan üzümü tutup özellikle öz kollegalarıma, həkimlərimə, qeyri-ixtisas həkimlərinə də, infeksiyon xəstəlikləri həkimlərə də xəstəliyin ciddiyyətini anlayıb, patogenezini başa düşüb, mütləq şəkildə xəstənin ilk həftəsində xəstəni sadəcə maye və vitaminə terapiya ilə, risk faktorları olan xəstələri də sırf həkim nəzarəti ilə əlavə müalicələr təyin oluna bilər. Antibiyotiklər adından da bəllidir, antibakterial preparatlardır. Bu xəstəliyin törəcisi isə virüsdür. Antibakterial preparatların virusa heç bir şəkildə, heç bir dozada təsiri yoxdur. Bunu bütün istatistik araşdırmalar da göstərir. Bütün Amerikada, Avropada, Çində. Koronavirus xəstələri arasında ikincili bakterial infeksiyadan ağırlaşma ehtimalı 9%-dir. Yəni 91% xəstəmizin antibiyotika ehtiyacı yoxdur. Qızdırma antibiyotik başlamaq üçün göstəriş deyildir. Viral xəstəliyin gedişatında dəqiq rəqəmləri söyləyəcəm. 10 gündən artıq 10-14 gün arası qızdırma ola bilər koronavirusun gedişatında. Çünki mübarizə aparır virusla. Bəli, 21 günə qədər öskürəyimiz davam edə bilər. O yüzden öskürək və qızdırmanın varlığı qətiyyən və qətiyyən antibiyotik və hormonal preparatların başlanması üçün göstəriş deyildir. Xəstələrə də buradan diqqətinə çatdırmaq istəyirəm ki, bu onların vəziyyətini ağırlaşdırmaqdan başqa heç bir işe yaramayacaqdır. Çünki sosial şəbəkələrdə həkimlərimizin çağırışlarını görürəm. Yəni bir əlimizi vicdanımıza qoyaq, biraz da həkimlərimizi düşünək. Yəni martdan bu tərəfə başlayan koronavirus infeksiyası ilə mübarizədə eyni zamanda arada bir 44 günlük savaşımız oldu. Çox şükürlər olsun ki, zəfərlə bitdi. Amma bu savaşda da həkimlərimiz də yetərincə əziyyət çəkdi. Hələ itirdiyimiz həkimlər də oldu. Virusa görə də, savaşda da şəhid olan həkimlərimiz oldu. Biraz əvvəl bir məsələyə toxundunuz. Dediniz ki, qeyri
peşekar bu işe yanaşanlar. Biz demirik ki siz iğne vurabilmirsiniz. Biz demirik ki siz hansısa bir hastalığı müalicə edebilmirsiniz. Ama her işin, sahenin, hastalığın öz həkimi olmalıdır. Olmaz. Yani misal üçün idman jurnalisti var. Tibbi jurnalist var, siyasi jurnalist var, show jurnalisti var. Eyni zamanda da həkimlərdə də virusoloqlar var, infeksionistlər var. Adi tibb bacıları belə evlərdə insanlara müalicələr yazırlar. Bu nə dərəcədə doğrudur? Bəli, mən elə burada da üzümü kollegalarıma tutub deməyə çalışıram ki, bəli, mən başa düşürəm. Bir həkim olaraq onlar xəstələrə kömək eləmək istəyir. Hani bunu bir məslək borcu olaraq görür. Kömək deyil. Amma həqiqətən də bu xəstəliyin gedişatı bu vaxta qədər bildiyimiz pneumoniyalara, digər virus infeksiyalarına bənzəmir. Ürək damar cərrahları, ginekoloqlar, ümumi cərrahlar xəstəliyin müalicəsi ilə məşğul olmamalıdır. Xəstələr də buna icazə verməməlidir. Və bunun mütləq şəkildə ki, tibbi qurumlar tərəfindən dənətlənməsi, yəni nəzarət alınması lazım, məsuliyyətə cəlb eləmək lazımdır. Dünyada pandemiya dönemində ortopedlər, cərrahlar, urologlar, ürək damar cərrahlar, beyin cərrahları da COVID-19 ile mübarizəyə cəlb olundular. Ama burada onlar xəstəni nəzarət eləyən, təqib eləyən həkimlər funksiyasını görürlər. Onlar da tərtib, onlar da təyinata əsasən. Bəli, yani. Təyinatı da infeksiyon xəstəlikləri və qeyri, belə deyək ki, bu xəstəliyin gedişatının tam şəkildə mənimsəmiş həkimlərin təyinatı əsasında onlar xəstəliyə nəzarət eləmək haqlarını verirdilər. Amma əks şəkildə zərər verməkdən başqa bir işə yaramayacaqdır bu müdaxilələr. Bir daha xalqımızı məsuliyyətə dəvət edirəm. Mümkün olduqca qaydalara uymaqla biz vaksinasiyanın belə həyata keçirilməsi zaman alacaqdır. Bir il, iki il zaman alacaqdır. Bu müddətdə yenə də ən effektiv yolumuz qaydalara riayət etməkdir. İndi ay doktor, ölkəyə ilk vaksin preparatları gələn kimi, misal üçün tibb işçilərinə başlanılan kimi, bu 60 yaşın üzərinə keçməmiş bizdə hər kəs maskasını çıxaracaq. Ki vaksin gəldi də artıq bəli, maskanı yataqmalıyıq. Bu məqamı vurğulamaq üçün deyirəm ki, vaksinasiyanın tətbiqi belə tam şəkildə hani əhatə eləməsi üçün ölkəmizdə vaksinasiyanın bunun üçün 1-2 il zaman keçəcək. Yani, bu müddət ərzində yenə də ən effektiv tədbir maska, sosial məsafə və əl gigiyenasına riayət eləmək. Yəni mən ilk gündən deyirəm, rəqəmlərin artmağında səbəbkar nə tibb işçiləridir, nə burada ölkənin, dövlətin bir günahı var. Mən düşünürəm ki, bu sırf vətəndaş məsuliyyətinə bağlı olan problemdir. Vətəndaş məsuliyyəti və maariflənmə məsuliyyəti. Yəni, biri koronavirus xəstəsi olduğunu bilə-bilə durub marketə gedəcək, durub evdən bayra çıxacaq, durub qohum əqrəbəsinə gedəcək, yoluxduracaq, bir yas mərasiminə gedəcək və üstəlik də koronavirus xəstəsi olduğunu heç bilmir, çünki test vermir, təcili tibbi yardım çağırmır. Nəsə çəkinirlər də, fobiyası var insanın ki, birdən buna koronavirus diaqnozu qoyarlar. Bunu qəbul edə bilmir və sadəcə soyuq dəymədir, əzəllərim ağrıyır, sadəcə qrip virusudur, burnum axdı və ya ateşim var. Belə də çıxır, insanları yoluxdurur. Mən hər zaman demişəm, hani respirator etika deyə bir şey var, yəni xəstəlik etikası deyə bir şey var. Dünyanın bir çox ölkələrində özündə hər hansı bir respirator əlamət hiss edən vətəndaşlar çölə çıxmaqdan çətinlik çəkirlər. Çıxsalar da mütləq şəkildə heç pandemiyadan əvvəl, COVID-19 pandemiyasından əvvəl də maskasını taxar, işinə gedərlər. Özlərini narahat hiss elədiyi anda da evlərində oturur, kimsənin həyatını risk atmazdılar. Yəni, mən də istərəm ki, biz də Avropa ölkələri kimi və Amerika kimi ya da başqa ölkələr kimi respirator gigiyenamız, respirator mədəniyyətimiz olsun. Bizdə də var doktor insanlar məsuliyyətli, amma belə rəqəmlərlə görürəm ki, azdır da, azdır. Bu təbii insanlar ki, azdır. İstənilən səviyyədə deyil. Ümid edək ki, bu sərt karantin rejimində rəqəmlər aşağı düşəcək və bundan sonra bilirsiniz artıq vəziyyət necə oldu. Əvvəl mən deyirəm, mart ayında, aprel ayında, may aylarında kimlənsə danışırdım, deyirdi ki, Elnariyəm, məndə qonşumun, qohumu, onun qonşusu tutdu. Bunu eşidirdim. Mən də deyirdim evdə ki, bax, bir gün elə bir vəziyyət gələcək ki, artıq ailəmizdən biri tutanda biz artıq bu xəstəliyi qəbul eləyəcəyik. Bəlkə onda artıq bugün gəldi, hər ailədə artıq bir yoluxan sağalan, itki olur, daha ağır vəziyyətdə keçirən olur. İnşallah ki, daha məsuliyyətli olarıq bu rəqəm ki, salaq aşağı, daha məsuliyyətli yanaşarıq. Doktor, təşəkkür edirəm gəldiyiniz üçün. Siz Allah, həkimlərimiz xüsusilə özünü qorusun. Çünki başqa, yəni həkimlərimizdə də əgər yoluxma sayı artarsa, Allah eləməsin, bitkinlik sindromları falan başlayarsa, bunlar bilirsiniz də psixoloji məqamlardır. Yəni bizim doğrudan da onda çarəmiz təkcə Allaha qalacaq. Ancaq gərək oturub dua eləyək, başqa əlimizdən heç nə gəlməyəcək. Təşəkkür edirəm sizə və qeyd etmək istəyirəm ki,
Biz bugün COVID-19 pandemiyası ilə bağlı rəqəmləri müzakirə etdik. Bir gün azalma olur, bir gün artma olur. Çox xahiş edirəm. Vətəndaş məsuliyyəti bu bir nömrədir. Yəni, siz bu rəqəmlərə heç baxmayın. Sadəcə olaraq hər biriniz istər ailə üzvünüzə qarşı, istər digər Azərbaycan vətəndaşına qarşı məsuliyyətli olun. O zaman məncə düşünürəm ki, rəqəmləri aşağı salıb və virusla mübarizə edə bilərik. Çünki vaksinasiyada hələ məsələn həlli deyil. Vaksinasiyadan sonra da uzun bir müddət biz əsas vaksinasiya maskamızı bilməliyik. Maskamızı çıxartmamalıyıq. Təşəkkür edirəm. Sağ olun, salamat qalın.